Hər birinizə salam. Heç olubmu ki, ağlınızda super bir ideya olsun, amma hardan başlayacağınızı bilməyəsiniz? Sanki qarşınızda aşılmaz bir dağ var. Bax, bugün biz o dağı necə addım-addım fəth edəcəyimizi, yəni viziyadan konkret fəaliyyətə keçməyin sirlərini açacağıq. Bəzən plan qurmaq, bax elə bu şəkildəki kimi, tam bir baş ağrısı, xaotik bir labirint kimi gəlir adama, düz deyilmi? Amma qətiyyən narahat olmayın. Əslində plan o xaosun özünü nizamlayan bir şeydir. Bizim kompasımızdır. O labirintdən çıxış yolunu göstərən o. Yaxşı, gəlin bir anlıq təsəvvür edək. Plansız bir dünya. Necə olardı? Sanki kompassız səyahətə çıxmısan ya da heç bilmədiyin bir yeməyi reseptsiz hazırlamağa çalışırsan. Gəlin baxaq görək, plan olmasa bizi əslində nə gözləyir? Bilirsiniz, biz əslində fərqinə varmasaq da, hər gün, hər an plan qururuq. Səhər duranda nə geyinim deyə düşünməkdən tutmuş, işdə hansı məsələni birinci həll edim sualına qədər, bütün bunlar kiçik planlardır. Planlaşdırma bax elə budur. Həyatdakı o dağınıq, təsadüfi hadisələri yığıb, onlardan məqsədli bir yol cızmaqdır. Xaosu nizama salmaqdır. Deməli, planın vacib olduğunu anladıq. Amma plan deyəndə nə başa düşürük? Bu sadəcə bir görüləcək işlər siyahısıdır. Xeyr, qətiyyən. Planı güclü edən tamam başqa bir şeydir. Gəlin o gücün nə olduğunu birlikdə kəşf edək. Klassik ədəbiyyatdan maraqlı bir obraz var. Peter Payner. O, ən çıxılmaz vəziyyətlərdə sadəcə bir cümlə işlədərdi. Ekşal ein plan makım. Tərcümədə bu, mən bir plan hazırlayacağam deməkdir. Və bu cümlə sanki bir sehr kimi işləyirdi. Niyə? Çünki plan qurmaq ən böyük, ən qorxunc problemi belə kiçik, həll edilə bilən addımlara bölmək deməkdir. Planın əsl gücü bax bu sadəlikdədir. Baxın, planlaşdırma donmuş bir sənət deyil, dinamik bir prosesdir və bu prosesin 4 əsas hərəkəti var. Birincisi, reallaşdırmaq istədiyiniz ideya haqqında dərindən düşünürsünüz. İkincisi, bu yolda hansı fürsətlər çıxa bilər, onu götür-qoy edirsiniz. Üçüncüsü, potensial nəticələri, yəni yaxşı və pis ssenariləri anlayırsınız. Və nəhayət, 4-cü addım, o nəticələrə hazır olmaq üçün tədbirlər planı qurursunuz. Gördüyünüz kimi, bu tamamilə proaktiv bir yanaşmadır. Amma bir dəqiqə, bütün planlar eyni deyil, eləmi? Biznes dünyasında çox vaxt iki anlayış bir-birinə qarışdırılır. Halbuki aralarında dağlar qədər fərq var. Gəlin korporativ planla biznes planının fərqini birdəfəlik aydınlaşdıraq. Baxın, fərq çox sadədir. Korporativ planlaşdırma sanki teleskopla ulduzlara baxmaq kimidir. Uzun müddətlidir, bütün şirkətin gələcək 10 illiklərdə hara gedəcəyini göstərən böyük, strateji bir mənzərədir. Biznes planlaşdırması isə daha çox mikroskopa bənzəyir. Taktikidir, konkretdir və adətən qarşıdakı 12 ay üçün biz indi nə edirik sualına cavab verir. Deməli, korporativ plan gəminin hansı qitəyə üzdüyünü desə də, o gəmini gündəlik idarə edən, dalğalardan keçirən sükan məhz biznes planıdır. Məhz buna görə də bugünkü söhbətimizdə biz ideyaları real nəticələrə çevirən bu praktiki alətə, yəni biznes planlaşdırmasına fokuslanacağıq. Və indi gəldik bütün bu işin ürəyinə. Planlaşdırmanın qızıl iyerarxiyası. Yəni, vizyon, strategiya və plan. Bu üç söz bir-biri ilə necə əlaqələnir? Onlar birlikdə uğuru necə yaradırlar? Gəlin bu möhtəşəm üçlüyü açaq. Vizyon, bu sizin şimal ulduzunuzdur. Hər şeyin başladığı o böyük arzu, o böyük niyə. Təşkilatın gələcəkdə özünü harda gördüyünün xəyalıdır. Hər kəsi ruhlandıran o son mənzildir. Bu abstrakt səslənə bilər. Amma gəlin, real bir nümunəyə baxaq. McDonald's, onların viziyası cəmi 4 sözdür. Keyfiyyət, xidmət, təmizlik və dəyər. Bütün qlobal fəaliyyətləri, hər bir restoranı məhz bu 4 prinsip üzərində qurulub. Sadə, amma çox güclü. Ya da başqa bir möhtəşəm nümunə, John Lewis Partnership. Ucuz satırıqsa, deməli səbəbi var. Görürsünüz, bircə cümlə. Amma bu cümlə bütün şirkətin iş modelini, dəyər təklifini izah edir. Deməli, vizyon mütləq uzun və mürəkkəb olmalı deyil. Yaxşı, vizyon uzaq bir adadırsa, ora necə çatacağıq? Bax, strategiya məhz o adaya aparan körpüdür. Vizyonu reallığa çevirmək üçün uzun müddətli perspektivdə atacağımız addımların, yəni yol xəritəmizin özüdür. Və nəhayət, plan. Plan o böyük yol xəritəsinin bugünkü hissəsidir. Bu həftə nə edirik? Bu ay hansı işləri görməliyik? Plan tamamilə konkret, icra yönümlü addımlardır. Strategiyanı kağız üzərindən çıxarıb həyata keçirən alətdir.
hər şey hərəkətə bağlıdır. Bu sxem isə hər şeyi çox gözəl ümumiləşdirir. Zamanın necə bir qıf kimi daraldığına baxın. 10-20 illik uzaq bir vizyonla başlayırıq. Sonra bu 3-5 illik bir strategiyaya çevrilir və nəhayət konkret 1 illik bir plana süzülür. Geniş, abstrakt bir fikirdən başlayıb konkret əllə tutula bilən bir fəaliyyətə gəlib çıxırıq. Bu iyerarxiyanı bir şəlalə kimi düşünə bilərsiniz. Ən yuxarıda vizyon dayanır. O, strategiyanı qidalandırır. Strategiya isə öz növbəsində aşağıdakı hər bir şöbənin, marketinqin, satışın, istehsalın planlarını formalaşdırır. Hər şey bir-biri ilə məntiqi zəncirvarə əlaqədədir. Beləliklə, bütün parçaları bir yerə yığdıq. Vizyon, strategiya, plan. Yaxşı, bəs indi nə olacaq? Bütün bu bilikləri götürüb, o böyük ideyaları real fəaliyyətə necə çevirəcəyik? Gəldik ən vacib hissəyə. Baxın, bütün bu quruluşun, bu iyerarxiyanın tək bir məqsədi var. Əlçatmaz görünən böyük xəyalları kiçik, idarə edilə bilən, həyata keçirilə bilən addımlara bölmək. Yaxşı qurulmuş bir plan mücərrəd bir arzunu götürüb, onu addım-addım konkret reallığa çevirir. Deməli, vizyonunuz sizin son mənzilinizdir. Bunu artıq bilirsiniz. Amma unutmayın ki, ən uzun səyahət belə ilk addımla başlayır. İndi sizdən soruşuram. Öz vizyonunuza çatmaq üçün atacağınız ilk konkret addım nə olacaq? Bugün, elə indi nə edə bilərsiniz?